Bir tane mesajı görüp onda bilim ki Mehriban bu sözü yalan dedi. Yok. Ben demirim ki Mehriban'ın ağzından çıkan sözü. Mehriban'ın dil çalması böyle düz olabilmez. Onu görüp ondan sonra... Bu Zülfiye Hanım'ın Mehriban Hanım'ı müdafiye eləməsi məsələsində şübhələrim var. İncimeyin benden. Hep pul almışım. Ben şey diyeceğim. El Osman'dan ana Zülfiye pul almışım. Ali Bey. Ümumiyyətlə, kişi qadına pul xərcləyərik. Yəni biz gərək Əl Osman səhvini də qabardaq ki, tez-tez. Qabardaq Əl Osman səhvini də ki, bu nümunə negatif nümunə yadda qalsın da. Kişi qadına pul xərcləyir, amma yorğanın uzununa gəngəşər deyərlər də, bizdə qolun uzunluğuna gəngəşsin də. Yəni, qadına, bəli, gözəl xanımdır, gənc xanımdır xərcləyir. Bir dəqiqə, bunu mehram. Sənin mehranın başına bir daş düşeydi. Hə, mehran. Ömrüm deyirdi o günlər hələ. Sevirmişdir. Bir mehranı tanıdığın günə daşlar göydən yağı idi. Ki, yəni, bu yazıq qadını bu hala saldın. Baxın, yazır. Mən də içimə sinən ev istiyorum, amma işdə sana qıyamıyorum. Sonra da parasızlıq çəkmək istəmiyorum. Əl Osmanın səsidir. Tamam ömrüm, bəkləmiyordum gəlməni. Beynimdəki sorunları susturdun. Gerçəkdən mi də bu yazır? Evet, cavab bilmirəm səsdə nə var. Artıq getmək istiyorum, annem gidəlim dedi. Nerdəsən, o da yazıb günaydın balım, şu an evdəyim, balı özdə, bal da öyle istotdur. Bal deyil, bal deyil, bal deyil, ay Əl Osman, bal deyil, istotdur, acı biberdir, ay Əl Osman, acı biber. Bal deyil, acı biberdir. Günaydın balım, şu an evdəyim, tapudan haber bəkliyoruz. Torpağı satıp paranı vereceğim, bak bu. Ben senden bir şey istemiyorum. Annem satacak, dolar bazında vereceğim paranı. Dolar kimi vereceğim? İndin andın mı? Yok, kızıl meselesi. Bunu bildim de bunu deyirdi. Kızıl meselesi değil mi Zübiyo? Kızılı bu işte. Reklamla... Kızılı bu istemir axı. Əzizim, bu kızıl filan istemir. Bu deyir mənim o anamın 50 minini ver, geri kalan sənin olsun. Selma xanım deyir ki, mənə dedi ki, yazıb ki, orada kızıllarla birlikdə şeyin də, o evin də parasını verəcək. O insa, bu tarix 15 may. Bu WhatsApp-da gələndir. Baxın, bu mesajlar nə vaxt gəlib? Ayın tarixləri hanı? Bir də, xeyr, xeyr. 15 maya qədər olan mesajlardır, gördünüz mü? Yəni, Mehriban nə vaxt yoxa çıxıb? 14 mayda. Deməli, bu mesajlar 14 maya qədərdir. Əgər Mehriban pulu veribsə, onda niyə deyir ki, mən toprağı satıb paranı verəcəm? Bu toprağı hardan alıb Mehriban? 100 dollara alıb və ya 200 min TL-yə almışdı. Deməli, Mehriban, pul səndədir, bax bu mesajlar var ha. Bu mesajlar hamısı məhkəməyə gedəcək. Yenə deyirəm. Evinizdə, nəsil nəcabətinizdə axsaqqal varsa, ağ bir şey varsa, böyük varsa, onlar səni düzgün yola. Bax, oturub burada. O məhkəmə proseslərinə qədər də yay da olsa, mən ola bilər ki, tətilə də çıxa bilərəm, evim ona qurbandı. Səlma xanım, mənim evim sizə qurbandır. Allah sizdən razı olsun. Sizin kimi fədakar analara canım da qurban. Allah sizdən razı olsun. Övladları üçün canını fəda edib. Bəli, satmamalıydın, amma bu evladı üçün satıbdı. Belə qadını mən qəbul etməsəm də hərəkətini, mən bu qadının övladı üçün etdiyini bilirəm. Övladının mutluluğu, xoşbəxtliyi üçün etdiyini bilirəm və ona görə də o məhkəmə prosesi yekunlaşana qədər mənim evim sizə qurbandır. Bax, bunu tam səmimi, o kameralarsız da bunu sizə demişəm. Belə də deyirəm, qalın mənim evimdə, kiraya da pullar verməyin. Deyirsən, mənə kiraya ev, kiraya evi falanı düşünmə. Qalacaqsan, Mehriban, bu faktlarla bu Mehribanın hardan olduğunu araşdırmağa başlamışıq biz. Bunu ilk dəfə deyirəm. Çünki məncə bunun hardan, hansı bölgədən daha dəqiq tam öyrənim. Mən oralara da gedib çıxım, bunun axsaqqalı var da yəqin. Amma indi hər halda axsaqqalı olan inanmıram, geçsin Mersin'də bir qadını aldatsın. Yəni axsaqqalı olan ailənin, qızının Mersin'də bir kişinin evində 8 ay
Özü demiş, nikahsız yaşamasına mən pis baxıram. Yani. Bak yaşasın ya. Yo, indi burada yakin o mollanı da istiyorum. O Cemalettin adlı molla var ha. Saxta imam nikahı var. O Xırdalanda. Mene ele Xırdalandadır. Ha, onu Mehriban'dan soruştum. Xırdalan məscidində çek. Aa. Baba ne yaxşı dedin yadıma düştü. Geri şeyler yadına düşmüyor. Xırdalan məscidində. Çünkü gece danışmışam. Mən çok dünən çok büyük stres yaşadık. Gergin efir keçdi. Xırdalan məscidindən. Xırdalanda məscid var. Bilmirəm. Yəqin ki var, əlbəttə olmamış olur. Cəmaləddin, Molla Cəmaləddin. Molla Cəmaləddin. Bəli, indi komitə. Molla Cəmaləddin. Hə? Yox, yox, qaçmasın, qaçmasın. Hər kim qaçır, tapırıq. Quranda yazılıb ki, hər evlərənin yanında heç olmasa bir şahid olmalıdır. Bir ya da iki. Yox, orada yazıb ki, şahid özləridir. Özdür. Nəfs, nəfsi, özü və nəfsi. Elə düzgündür, Əli yani bəy. Mən dini o qədər yaxşı bilmirəm. O baxır məhsəbə. Gəlin. Yox, burada kifayət qədər qanunsuzluqlara yol verilib. O qanunsuzluq ayrı şeydir. Rəsmi nikah olmadı. Nəysə. Onlar tamam, da yəni bu komitə tərəfindən. Əli Osman, a, Əli Osman gəlmək istəyir. Can Əli Osman. Dini məsələ ayrıdır. Yazıq Əli Osman. Gəlsin Əli Osman, yaxşı, əgər xəstəxanadan çıxmaq istəyir, hə, yaxşı, onda çıxsın, çıxsın. Əgər çıxmaq istəyirsə, məhsəb mövzuları, həkim, hə? Yaxşı, Şahin, çıxsın. Hoşgen hanım, sizə binlərcə kəs təşəkkür edərim. Bəndə bir hata, bir kusur, saxlanacaq ayıb bir şeyim olsaydı, sizin gibi saygın bir gazetecinin, sizin gibi saygın bir yayıncının programına katılamazdım. Çünkü bilirdim ki, siz beni araştıracaksınız. Bəli. Doğru. O yüzden alnım açık. Her sorularına da ben resmi evraklarla cevap verebilirim. Ben inanmazdım ki Türkiye'de sizin yaşadığınız bölgede bize o kadar bakanlar var. Ben dünenleri bizim bu 501-0147 nömrəli telefonumuza gelen mesajları okudum. Yüzlerle Selma Hanım'ı Türkiye'de tanıyanlar yazdılar. Nece dürüst, nece güzel bir kadın görünürüz olduğunu. Bəli. Ben elbette ki, çünkü bizim tamaşaçılar Selma Hanım. Bu program ülkenin en çok izlenilen ve neyin ki ülkenin? Ülkenin kenarında bile izlenilen program evet. Olduğu için özünüz Türkiye'den nece beni tapıp gelmişsiniz? Evet. Demeli beni bilirsiniz ki gelmişsiniz. Tabii ki. Sizi tabii ben getirmemişim ki. Tabii ki. Özünüz müraciət etmişsiniz. Tabii ki. Ve demek olar ki, adice bir tale olsun, anında insanlar yazır bura. Yalanın da... Doğrusunu da hamısını çıxarırlar. Ona görə sizin könlünüz rahat olsun. Allah razı olsun. Siz təmiz, dürüst, fədakar bir qadınsınız. Allah.